Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Əliyevlə söhbətdə ölkəmizin təkcə sənaye, istehsal tarixi üçün deyil, ümumiyyətlə, müstəqillik dəyərləri baxımından olduqca mühüm nailiyyət ətrafında geniş danışacağıq. Rauf mənim təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. ASKO-nun sifarişi əsasında Bakı Gəmi Qayırma Zavodunda Laçın tankeri istismara buraxıldı. Azərbaycan adlı Ropax tipli gəmibərə suya buraxıldı və bu möhtəşəm tarix hadisə Azərbaycanın Prezidenti İlham Əliyevin iştirakı ilə baş tutdu. Təəssüratlarınızı zəhmət olmasa. Bu bir tarixi bir hadisə idi. Nəyə görə tarixi hadisə idi? Çalışım onu qısa olaraq izah edim. Çünki Azərbaycanda bizim üçün, bizim gəmiçilik üçün o cümlədən Xəzərdə tələbat ola biləcək istənilən növ təyinatlı gəmini tikmək imkanına malik olan gözəl bir zavod var. Və bu zavod bunu öz işi ilə, öz əməli ilə bir daha sübut etdi. Xüsusilə nəzərə alsaq ki, bu zavod bugün demək olar ki, 100% Azərbaycanlılar tərəfindən idarə olunur və onun böyük əksəri işçiləri tam yerli işçilərdir. Ona görə bu hadisinə əlaqədar belə bir zavodun Azərbaycanda mövcudluğu ilə əlaqədar hesab edirəm ki, bu zavodun tək səhmdarları deyil və bildiyiniz kimi bu zavodun əsas səhmdarı dövlət neft şirkətidir. O cümlədən biz dənizçilər, o cümlədən dövlətimiz və bütün vətəndaşlarımız qürur hissi duymalılar. Doğrudan da bu cür müasir bir zavodun olması və bu imkanlara malik bir zavodun Azərbaycanda mövcudluğu bizim üçün bir qürur məsələsidir. Və bildiyiniz kimi artıq Laçın gəmisi dediyiniz kimi istismara verilir, amma bundan da önəmli bir dənə də hadisədir. O da Azərbaycan bərəsi. Bir anlığa təsəvvür edək. Gələn il may ayından sonra bizim bu Azərbaycan adını daşıyan möhtəşəm, gözəl və möhtəşəm bir gəmimiz Xəzərin digər limanlarına daxil olur. O, həmin gəmi bu limanlara daxil olanda onları kim ilk dəfə görür? Dənizçilər və limançılar, yəni həmin limanlarda, həmin ölkədə işləyən və orada olan sərnişinlər. Onların təəssüratını və ya onların təəccüblənməyi mən bu dəqiqə tam gözümün qabağında görürəm. Niyə? İlk dəfə deyəcəklər ki, çünki Xəzərdə belə bir gəmi yoxdur. Bu möhtəşəm gəmi kimə aiddir? Azərbaycan şirkətinə. Bu möhtəşəm gəmi harada tikilib Azərbaycanda? Bu möhtəşəm gəminin adı nədir? Azərbaycan. Ən önəmlisi budur. Və bu bizim üçün çox qürur verici bir məsələdir. Ona görə ümumilikdə götürəndə biz bir tarixi hadisə hesab edirik və ümid edirəm ki, bu işlər davamlı olacaq və dövlət başçımız bu işlərin davamlı olması üçün bizə daim bütün dəstəkləri göstərir. Azərbaycanın istehsalı olan ilk tanker. Bu çox möhtəşəm bir tarixi statistikanın başlanğıcıdır. Bu ilk tankerin hansı özəllikləri var? Çox gözəl bir qeyd etdiniz. Hara? Çox gözəl qeyd etdiniz ki, bu Azərbaycanda sıfırdan istehsal olunan bir tankerdir. Və mən sizə bir başqa bir şey deyim. Deməli, SSRİ dövründə və 90-cı illərin əvvəllərində, yəni mən xatirimə gəlir, ali təhsilimi başa vurub doğma vətənimizə döndükdə və fəaliyyətə başlayanda, baxdım, o vaxtki dövr xatirimdədir, Azərbaycanda 7 gəmi təmir zavodu var. Bir dənə də olsun gəmi qayırma zavodu yox idi. Kiçik bir Vanastura deyiləsi bir zavod vardı, o da çox kiçik sütunlu bəzi gəmləri dikərdi. Yəni, Azərbaycanda böyük donanması olan həmin dövrdə Azərbaycan və bugün Azərbaycan demək olar ki, 100% gəmləri ən yaxşı hala Rusiyada və ya digər xarici dövlətlərdə tikilib Azərbaycana gətirilən gəmlərdir. Yəni, biz birbaşa gəmi tikintisində və gəmçilik sahəsində digər ölkələrdən asılı bir vəziyyətliydik. Ona görə ilk növrdə mən ona qeyd edim ki, Laçın gəmisinin və Azərbaycan bərəsinin tikintisi və bunu bugün ictimaiyyətə bildirməyimiz onu göstərir ki, biz bu sahədə artıq digər ölkələrdə asılılığımızdan qurtulduq. Və bu tək iqtisadi məsələ deyil. Yəni, biz bugün həmin yatırımı öz zavodumuza, öz ölkəmizə edirik. Tək məsələ burada deyil. O cümlədə o zavodlarda, xarici zavodlarda gəmi tikdirəndə onları Azərbaycana gətirmək çox böyük bir problemli məsələ idi. Həm onların kanallardan keçməsində olan texniki problemlər, istər gəmləri eninin uzunluğuna olan məhdudiyyətlər, istər onların suya oturumu, istər körpülərin altından keçmək imkanları, bütün bunlar çox ciddi problemlərdir. Xüsusilə onların həmin kanallardan keçməsi üçün icazələrin alınması çox böyük bir bürokratik bir proses idi. Artıq şükürlər olsun ki, biz bütün bu işlərdən qurtardıq.
O ki kaldı konkret bu tankere, bu tanker belli. Diğerlerinden müeyyen üstünlükleri ve farkları var. Farkları onunla ibaretti ki bu tanker Volga Don Max deyilen bir lahiye üzere inşa edildi. Niye Max? Çünkü Volga Don kanalından geçmekle maksimum yük götürme kabiliyetine malik olan bir tankerdi. Çünkü bundan da büyük, yani bizde tankerler var. Bunun ümumi yük götürme, yani denizde yük götürme kabiliyeti təxminən 8000 tona yaxındır. Yani 7875 ton. Ama çayda elbette bu kadar yük götürebilir. Ama bu tip gemiler içerisinde, yani Volga Don çayından keçerek 5600 ton götürmek ve özünü, yani maksimum yük götürme kabiliyeti malik olan bir tankerdir. Ona göre bu tanker bize imkan verecek hem Xəzər dənizində işleyecek, istənilən limanlar arasında, həm də lazım olsa Xəzərdən kənara çıxmaqla yük daşıyaq və ya lazım olsa Xəzərdən kənarda fəaliyyətimizi davam etdirək. Çünki bizim ümumi siyasətimizdə, gəmçiliyin inkişaf siyasətində bazardan asıllıq məsələsi çox ciddi məsələ kimi qoyulubdur. Biz heç vaxt istəmirik ki, bir bazardan və bir neçə sifarişin asılı vəziyyətdə olaq. Bu nöqtəyi nəzərdən fəaliyyətimizi daim şaxələndiririk, gəlir mənbələrimizi şaxələndiririk. Çalışırıq digər regionlarda çalışa. Bu nöqtəyi nəzərdən bu tanker bizim üçün ən uyğun tankerlərdən biridir. Biz eyni zamanda bayaqları adını Qudula çəkdiyimiz Azərbaycana da danışırıq. Növbəti sualım elə bu gəmi bərənin istismarının ASKO-ya ümumilikdə ölkəmizin iqtisadi inkişafını verəcəyi tövbə barədir. Bu ROPAX dediyimiz bərə nəyə görə bizim üçün önəmlidir? Ən önəmli hissəsini dedim. Digər tərəfdən, bəli, bu sadəcə adlaşma üçün tikilməyibdir, bunu bir kommersiya məqsədi daşıyır və mütləq qaydada bu gəmi bugün Azərbaycan üzərində keçən tranzit daşımalarına cəlb olunacaqdır. Eyni zamanda qeyd edeyim ki, bugün Azərbaycanda Azərbaycan Gəmiçilik Şirkəti, yəni ASKO dediyimiz Xəzər Dəniz Gəmiçilik Şirkəti, Xəzərdə yeganə bərə operatorudur. Bəli, Türkmenistan dövlətinin də iki ROPAX dediyimiz gəmisi var, amma onlar yalnız tirləri və sərnişin daşımağına məşğul olur. Amma bizim bu bərə həm tir, lazım olanda vaqonları, lazım olanda sərnişin daşıma məqsədi ilə tikilibdir. Yəni, biz istəmirik ki, bizim bu bərə yalnız bir növ yükdən və iki növ yükdən asılı olsun. Ona görə bu bərənin üstünlüyü ondan ibarətdir ki, bu həm vaqon, həm tir, həm sərnişin daşıyır və bir daha üstünlüyü ondan ibarətdir ki, bizim hazırda mövcud olan bərələrə nisbətən daha çox yük götürəcəkdir. Ona görə mən əminəm ki, bu gəmi həmin tranzit daşımalarında öz tövbəsini verəcəkdir və bununla yanaşı mən sizə qeyd edeyim ki, prinsipcə bu gəminin sifarişi məhz həmin məqsədlər üçün, yəni tranzit daşımaları ilə əlaqədar gələcəkdə qarşıya çıxan çağırışlara cavab vermək üçün öncədən görülmüş tədbirlərdən biridir və məhz cənab prezidentin tapşırığı ilə sifariş olunan gəmilərdir. Bu gəmi həm sifariş olunub cənab prezidentin tapşırığı ilə və onun adı da məhz cənab prezident tərəfindən qoyulubdur. Ona görə hesab edirəm ki, bu gəmilər bizim gələcək işlərimizdə çox böyük tövbələr verəcək. Sifarişdən danışırıq. Zavodda ASKO-nun sifarişi ilə daha bir neçə gəmi də tikilir və yeri gəlmişkən ASKO-nun mənfəəti hesabına tikilir və bunu da qeyd etmək lazımdır ki, Prezident İlham Əliyev bunu xüsusilə təqdir elədi. Bəli, bugün bizim Bakı Gəmi Qayırma Zavodunda 6 gəmi üzrə sifarişimiz var. 4 tanker, yəni bu tipli, Laçın tipli tankerlərdən 4 ədədi və 2 ROPAX tipli gəmi. Və bu 6 gəmi kifayət qədər yaxşı sifarişdir, amma gələcəkdə biz çalışırıq ki, bu sifarişləri daha da çoxaldaq. Və bu sifarişləri qiymətinin böyük bir hissəsi Xəzər Dəniz Gəmiçiliyinin xalis mənfəəti hesabına, öz gəlirləri hesabına ödənilən bir layihələrdir. Və burada dövlət də bizə lazımı dəstəyi göstərir. Hardasa 30%-ə yaxın hissəsi dövlət tərəfindən investisiya layihələri çərçivəsində ödənilir və bütün bunlar həm gəmiçiliyə, həm də gəmi qarma zavodunun inkişafı və ya onun işləməsi üçün verilən çox ciddi bir dəstəkdir. Ona görə cənab prezidentin onu qeyd etməsi bəli bizim üçün bir qürur məsələsidir, amma o cümlədən bizim üçün daha çox məsuliyyət bizim boynumuza qoyur ki, biz gəmiçilik şirkəti olaraq biz gələcəkdə də gəmiçiliyin inkişafı üçün yaxşı işləyib, yaxşı gəlirlər əldə etməliyik, mənfəət verməliyik, nəticə itibarilə səhmdar cəmiyyət olaraq öz səhmdarlarımıza dividend ödəməliyik. Yəni hamımız bildiyimiz kimi səhmdar cəmiyyətinin bir dənə ali məqsədi var, səhmdarına dividend ödəmək. Qalan hər şey bununla əlaqədar olan köməkçi məsələlərdir.
dövlətə büdcə ödənişləri çox vacib məsələdir və biz qürur duyuruq ki, bugün dövlətimizə büdcə ödənişləri, vergi ödənişlərinə görə demirəm ki, çox böyük bir məbləğ ödəyirik. Yəni, daha çox inşallah ödəyəcəyik. Amma ən azı fikirləşirik ki, insanlı vergi ödəyicisi kimi bir imic qazanmışıq və bu imic bundan sonra da davam etdiriləcək, tək imic olaraq yox, o cümlədən ödədiyimiz, ödəyəcəyimiz vergilərlə. Amma yenə deyirəm, vergi də ödənməlidir. Bu vergi həm səhmdar cəmiyyət ödəməlidir, həm fiziki şəxslər ödəməlidir. Bu ödənilməsi məcburi olan məsələlərdir, bu məsələlər müzakirə olunmur. Səhmdar cəmiyyət üçün ali məqsəd öz fəaliyyətini düzgün qurmaq, kommersiya təşkilatları effektiv fəaliyyət göstərmək və nəticə itibarilə öz səhmdarına dividend ödəməkdir. Yəni, bizim əsas göstəricimiz illi fəaliyyətimizin nəticəsi olaraq auditin nəticəsinə görə ortaya qoyulan o təmiz, xalis mənfəətdir ki, hansı ki, Xəzər Dəniz Gəmiçiliyi son 6 ildə davamlı olaraq mənfəətli öz fəaliyyətini başa vurur və bu fəaliyyətin, bu nəticələrin dayanıqlı olması üçün gördüyünüz bu tədbirlər görülür. Deməli, ASKO-nun zavodla əlaqələrinin perspektivi böyükdür. Bizim yeganə sifariş mənbəyimiz bugün Bakı Gəmi Qayırma Zavoddur və bu sifarişlərdən biz kifayət qədər məmnunuq. Amma tədbir vaxtı Cənab Prezident də bir daha tapşırıq verdi ki, bu zavod təkcə Xəzər Dəniz Gəmiçiliyindən sifariş götürməlidir. O cümlədən digər Xəzəryanı dövlətlərdən burada sifariş verilməsi üçün müvafiq tədbirlər görməlidir və daha çox sifarişçilər cəlb etməlidir. Amma bizim gəmiçilik şirkəti ilə Bakı Gəmi Qayırma Zavodu arasında olan münasibətə gəldikdə isə Xəzər Dəniz Gəmiçiliyinin dayanıqlı inkişafını təmin etmək üçün yaxın 10 ildə bizim strateji inkişaf planımız var, bəlli hədəflərimiz var və o hədəflərə çatmaq üçün, yəni bu inkişafın dayanıqlığını təmin etmək üçün kifayət qədər çoxlu sayda və müxtəlif təyinatlı gəmilərin tikintisi planlaşdırılır və biz hal-hazırda Bakı Gəmi Qayırma Zavodu ilə təkcə tankerlərin tikintisi ilə deyil, o cümlədən gələcəkdə yedək gəmilərinin, kran gəmilərinin və digər dalğıc gəmilərinin və digər gəmilərin tikintisi ilə əlaqədar həm texniki, həm kommersiya danışıqlarını davam etdiririk. Elə ona görə də Prezident qeyd elədi ki, sizin şirkət beynəlxalq şirkət standartlarına uyğun fəaliyyət göstərir. Cənab Prezidentin dediyi sözlər bizim kollektivə, bizim komandaya verilən böyük bir qiymətidir. Biz onu həm də bizim boynumuza qoyulan məsuliyyətin 100 dəfə artması kimi də qəbul edirik. Bu, əlbəttə, bizim üçün bir şərəf verici bir məsələdir. Amma bütün bunlara baxmayaraq, mən bir daha qeyd edim ki, 2013-cü ilin sonunda Xəzər Dəniz Gəmiçiliyi iki gəmiçilik şirkətinin birləşməsi ilə yenidən formalaşan vaxtı Cənab Prezident mənim qarşımda sədr olaraq tam konkret bir tapşırıq qoymuşdu. Çox aydın, sadə bir tapşırıq qoymuşdu. Xəzər Dəniz Gəmiçiliyi effektiv fəaliyyət göstərən bir kommersiya qurumuna çevrilməlidir. Və onun üçün də hətta bizə onun yollarını göstərmişdi. Yollar da çox sadə idi. Onun üçün fəaliyyətimizin diversifikasiyasını, fəaliyyətimizin şaxələndirməsini təmin etməliyik. Diversifikasiyamızı təmin etməliyik. Yəni, gəlir mənbələrin şaxələndirməliyik. Bir mənbələrdən, iki mənbədən asılı olmalı deyilik. İkincisi, gəmiçiliyin fəaliyyətində tam şəffaflıq təmin olunmalıdır. Üçüncüsü, fəaliyyətimizi, yəni idarə etməli, optimallaşdırmalıyıq, xərclərimizi optimallaşdırmalıyıq. Biz bugünə gələk, yəni bizim komanda bugünə qədər gördüyü işlər yalnız bu üç bəndin altında görülən işlərdir. Başqa qeyri-adi bir şeylər görməmişik. Sadəcə dövlət başçımızın bizim qarşımızda qoyduğu tapşırığın yerinə yetirməsi üçün bütün komanda olaraq əzmlə çalışmışıq. Bugünə qədər bizim gördüyümüz işlər yalnız görəcəyimiz işlərin maksimum faizini təşkil edir. Yəni bizim görəcəyimiz işlər həddindən artıq çoxdur. Ola bilər ki, mən onların çoxuna heç çatmadım, amma əminəm ki, Cənab Prezidentimizin dəstəyi ilə bizim gəmiçilik və bizim kollektiv o işlərin uğurla başa çatdırılmasını həyata keçirəcəklər. Laçın tankeri, sonra Azərbaycan adlı Ropax tipli gəmi bərə. Təbii ki, yalnız bunlardan ibarət deyil sizin gördüyünüz işlər. Mən sizin alyans partneriniz olan Caspian Marine Service ilə aldığınız daha 5 gəmi də istismara verilib. Xocalı, Quba, Murovdağ, Savalan və Şahdağ. Bu gəmilərdən
Bəli, bu gəmilərdə təqdimatı keçirildi. Bu gəmilər xüsusi təyinatlı gəmilərdir. Nəyə görə? Çünki biz, bir daha deyirəm, bizim fəaliyyətimiz təkcə tranzit daşımalar, yük daşımalarına ibarət deyil. Bizim fəaliyyətimizin böyük bir hissəsi də Xəzərdə həyata keçirilən dəniz neft-qaz layihələrinin icrasında neftçilərə xidmət göstərməkdir. Bu baxımdan əlbəttə bizim əsas sifarişçimiz, yəni strateji tərəfdaşımız Dövlət Neft Şirkətidir və Dövlət Neft Şirkətinin dənizdə həyata keçirdiyi bütün layihələri demək olar ki, 100% Xəzər Dəniz Gəmiçiliyi tərəfindən həyata keçirilir. Eyni zamanda Xəzər dənizində həyata keçirilən neft-qaz layihələri, yəni xarici operatorların rəhbərliyi altında həyata keçirilən neft-qaz layihələrinin icrasında da bizim gəmilər iştirak edir və gələcəkdə həmin layihələrin və ya artan layihələrin daha səmərəli yerinə yetirilməsi üçün tələb olunan gəmiləri təmin etmək məqsədi ilə həmin 5 gəmi alınmışdır. O 5 gəmi bizim üçün çox uğurlu layihələrdən biridir. Nəyə görə? Əvvəlki illərdə həyata keçirilən layihələri təmin etmək üçün xarici tərəfdaşlarımızla birlikdə təxmini 19 il müddətində 10 gəmi gətirmişdi eləncək. Amma Cənab Prezidentimizin dəstəyi ilə son 2 ildə 11 gəmi gətirmiş və 11 gəminin hamısı kontraktlıdır. Yəni biz bunu nəyə görə xüsusilə qeyd edirik? Yenə deyirəm, fəaliyyətimizin şaxələndirilməsi və bir sahədən, bir bazardan, bir sifarişdən asılı olmamaq bizim üçün dayanıqlıq nöqteyi nəzərdən çox önəmlidir. Ona görə biz çalışırıq ki, hər sahədə öz fəaliyyətimizi quraq, tək və ya partnerlarımızla, tərəfdaşlarımızla bir yerdə və o gəmi də əvvəlki illərdə Azərbaycana gətirilən, Xəzərə gətirilən gəmilər içərisində ən unikalıdır. Əgər fikir verdinizsə, o gəmilər Norveç, İngiltərə şirkətlərinin dizayn olan bir gəmidir və Avropada tikilibdir. Aydın bu gəmilər Çində, Malaziyada, İndoneziyada, o bölgələrdə, Asiya bölgələrində tikilir. Bu gəmilər Avropada tikilib. Bu gəmilər tikilib Şimal dənizində fəaliyyət göstərmək üçün, İngiliz bayrağı altında fəaliyyət göstərmək üçün, yəni orada standartlar çox yüksəkdir. Və ən önəmlisi nədir? Əvvəl gətirdiyimiz, bir qeyd etdiyim 19 ildə 10 gəmi, həmin o UT 755 deyilən bir layihədir, Ulstein şirkətlərinin dizayn olan. O, onun standart baza, belə deyək, layihəsidir. Ondan sonra Xəzərə gələn 755L layihələri var, yəni large deyək, biraz böyükləri. Amma bu gələnlər XL-lərdir, 755XL-lər, yəni extra large gəmilər. İki ədəd isə, həmin dediyim o Xocalı və Quba gəmisi isə XLS, yəni hətta o ekstra vacilanlı böyük gəmilərdir. Yəni təyinat olaraq eyni gəmilərdir, amma büyüğünün tələblərin nöqteyi nəzərdən daha unikal gəmilərdir. Bu gəmilərin təyinatı təchizat, yəni dənizdə olan platformu təchizat işlərini yerinə yetirməkdir. Yəni müxtəlif növ yüklərin daşınmasıdır. Yəni onun görsən meni hissəsi onun göyərtəsinin altında olan çənlərdir. Onlar təkcə göyərtəsində quru yük, deyim, boru, və ya başqa konteyner platformalar daşımaq deyil. Onun yəni göyərtəsinin altında olan böyük çənlər hesabına qazmada istifadə olunan müxtəlif məhlullar, oraya daşınan baritdir, sementdir, müxtəlif məhlullar, hamısının ayrı-ayrı çənləri var. Bu çənlər vasitəsilə, bu gəmi vasitəsilə həmin platformalara xidmət göstərilir. Bu gəmilərin ikinci bir ən böyük unikallığı ondan ibarətdir ki, bunların hamısı dinamik tarazlaşdırma deyilən sistemlə təmin olunub. Yəni bizim ənənəvi olan gəmilərimiz, bizim balansımızda olan gəmilər hər hansı bir platformaya xidmət göstərmək üçün mütləq o platforma yanılmalıdır. Mütləq xüsusi kəndirlərlə o bərkidilməlidir. Ondan sonra o işlər yerinə yetirilməlidir. Özünüz bilirsiniz ki, pis havada və dalğalı şəraitdə bu heç də həmişə alınmır. Amma bu gəmilərin o dinamik tarazlaşdırma sistemi, DP2 deyilən sistemi ondan ibarətdir. O gəmi platforma yaxınlaşaraq bir 10 metr məsafədə sadəcə öz toçkasında dayanır, bir komanda ilə öz toçkasında dayanır, öz nöqtəsində dayanır və oradan platformalara xidmət göstərir. Onun platformaya yaxınlaşması və bərkidilməsi üçün heç bir ehtiyac yoxdur. Yəni, digər gəmilərə nisbətən pis hava şəraitində onlar platformaları öz xidmətindən davam etdirirlər. Onlardan digər funksiyası isə yanğın söndürmə əməliyyatlarında iştirak etməsidir.
Eğer hatırınızdadırsa, elbette hadisə, bir faciye baş verəndə, ora cəlb olunan gəmlər. O gəmlər həmin dövrdə BP şirkətinə xidmət göstərən və xarici şirkətlər tərəfindən gətirilən gəmlərdir. Və o vaxt belə fikirləşirdik ki, niyə bizdə bu gəmlər olmasın? O cümlədən, o dövrdən sonra verilən tapşırıqlar gətirdi, ona çıxartdı ki, artıq həmin gəmlərdən özümüzdə 7 plus 4, 11 ədədə var. Və yəni bu gəmlər həm təchizat işləri, həm yanğın söndürmə, hətta dənizin üzərində neft çirklənməsi olanda ilkin kömək göstərmək üçün istifadə olunan gəmlərdir. Ona görə hesab edirəm ki, bizim gəmiçiliyin kommersiya fəaliyyətində həm gəmlərin çox böyük müsbət rolu olacaq. Prezident post neft periodunu hazırlayır dövlətimizi, ictimaiyyəti və bugün Xəzər Dəniz gəmiçiliyi daxil olmaqla çox ciddi qurumlar. Mən tranzit yük daşımaları ilə bağlı soruşmaq istəyirəm. Sizin bu barədə strateji planlarınız, nəzərdə tutduğunuz vəzifələr barədə soruşmaq istəyirəm. Bildiyiniz kimi son illər Azərbaycanda, Azərbaycan iqtisadiyyatının şaxələndirilməsi, qeyri-neft sektorunun inkişafı, post-neft dövrünə hazırlıq nöqteyi nəzərdən çoxlu sayda layihələr yerinə yetirilir. Və eyni zamanda mən sizə deyim ki, son illər mənim fikir verdiyim, mənə gəldiyim qənaət ondan ibarətdir ki, cənab prezidentimiz xarici dövlətlərin dövlət başçıları ilə, hökumət başçıları görüşlərdə tranzit daşımaları, dəhlizlər, Azərbaycanın tranzit potensialı barədə mütləq müzakirələr aparır. Tranzit daşımaları belə bir məsələdir ki, təkcə bir ölkədən asılı olan məsələdir. Azərbaycan üzərindən gedən bir çox dəhlizlər, hansı ki, əsasən şərq-qərb, şimal-cənub, şimal-qərb, cənub-qərb kimi dəhlizlərdən bir söhbət edirik. Bunların hər biri üzrə kifayət qədər işlər görülübdür. Bütün bunlar imkan verir ki, Azərbaycanın tranzit potensialından maksimum istifadə edək və bunu getdikcə artıraq. Amma təəssüflər olsun ki, bir daha qeyd edirəm ki, bu bir ölkədən asılı olan məsələ deyil. Əgər biz tranzit daşımalarına danışırsa, konkret olaraq Şərq-Qərb dəhlisindən harada ki, Xəzər Dəniz gəmiçiliyi kifayət qədər aktiv iştirak edir və bu bərədə, Azərbaycan bərəsi də həmin dəhlizdə çalışacaq. Bu söhbət Çinin Avropaya daşınma yükündən gedir. Bugün mən sizə desəm ki, Xəzər Dəniz gəmiçiliyi olaraq bütün tədbirləri gördü və bizim hesabımıza Azərbaycana yük gəldi. Hər halda siz buna inanmazsınız. Nəyə görə? Çünki nəinki bir şirkətin, hətta bir dövlətin hesabına yükün dənizə gəlməsi mümkün deyil. Çünki hamımız bilir ki, yük sahibi üçün çox sadə bir sual var. Mənim yüküm A nöqtəsindən B nöqtəsinə nə qədər tez, hansı qiymətə və nə qədər təhlükəsiz gedəcək? Onları maraqlandıran başqa bir məsələ yoxdur. Yəni, mən bugün desəm belə, mən çox çalışdım və çoxlu yük gətirdim Azərbaycana. Bu mümkünsüzdür, sadəcə mümkünsüzdür. Bunun üçün həm Qazaxıstanın aidiyyəti qurumları, həm Azərbaycanın aidiyyəti qurumları, ən azı həm də Gürcüstanın aidiyyəti qurumları çox sıx çalışmalılar. Bu məqsədlə də 2013-cü ilin sonlarında Azərbaycanda bir sənəd imzalandı. Qazaxıstanın, Gürcüstanın və Azərbaycanın aidiyyəti qurumları, o cümlədən Azərbaycanda dəmir yolu, liman və Xəzər dəniz gəmiçiliyi, Transxəzər beynəlxalq nəqliyyat marşrutu deyilən bir şura yaratdıq. Bu şuranın yaranma məqsədi də həmən mən biraz öncə dediyim məqsədi idi. Yəni, biz öz yük sahiblərinə və ya bu dəhlizə cəlb etmək istədiyimiz şirkətlərə bir pəncərə prinsipi ilə, bir kontakt prinsipi ilə təklif verməliyik ki, sənin A nöqtəndən B nöqtənə gedən yükün aparılma tarifi budur. Müddəti budur. Sonra o tarifi həmin şirkətlər, yəni o şuranın üzvləri öz aralarında necə böləcək və ya necə çalışacaq ki, o yük sahiblərinə cəlb edici bir tarifə çıxaq, o artıq bizim daxili məsələmizdir. Amma öncə necə idi? Həmin yük sahibi aşağı-yuxarı 15 qapı döyürdü. 15 nəfərdən təklif alırdı. 15 müxtəlif xarakterli, müxtəlif düşüncəli, daşımalara müxtəlif baxışı olan insanlar da çalışırdı. Və siz təsəvvür edirsiniz, bu nə qədər çətin bir məsələ idi. Amma bugün artıq Transxəzər Beynəlxalq Marşrutu dediyimiz şura fəaliyyət göstərir. Bir çox yüklər üzrə vahid tariflər təqdim olunubdur və biz çalışırıq ki, eyni bir marşrutu da Türkmənistan üzərindən yaradaq. Türkmənistan üzərindən yaratmaq bizim üçün
çok vacib bir meseledir. Neye göre? Birincisi, Türkmenistan üzerinden olan dəhliz daha kısa, daha az alternatif olan bir dəhlizdir bizim için. Qazaxdan üzerinden yük gelende onun iki istiqaməti var. O Rusya üzerinden de gidebilir, Azerbaycan üzerinden de gidebilir. Biz belə alınır ki, Çin yükünün Azerbaycandan üzerinden taşımak için kifayet kadar asılıyıq həmin segmentdən. Ama bu bir marşrutda açsaq, artık iki alternatifli yol paralel olarak birbirine çalışacak ve doğrudan da yine deyirəm, Azerbaycanın çok güzel bir yerleşme mövqeyi ve çok güzel potensialı var ki bu daşmalar artsın. Bu nöqtəyi nəzərdən çok büyük ümitlerimiz var ki bu yüklerin artan dinamikası bundan sonra devam edecek ve netice itibariyle yakın illerde biz gözlediğimiz en yaxşı neticeleri elde edecek. Bugün Xəzərin iki sahilini birləşdirən yeganə gəmiçilik şirkəti olarak, yeganə bəraperatoru olarak biz fəaliyyət göstəririk. Ama burada bir məsələ də var. Yəni Xəzər Dəniz Gəmiçiliyi bugün açıq bazarda çalışır. Xəzər Dəniz Gəmiçiliyi təbii insarçı deyil. Əgər sabah, məsəl üçün bir misal gətirin, Çindən gələn konteynerlər bugün Qazaxıstan gəmisi ilə daşınır. Bizim gəmilərlə yox. Biz fikirləşirik ki, ikinci gəmini biz qoyacağıq. Ama mən əminəm ki, həmin yüklərin həcmi artdıqda Xəzərdə ən azı 3-4 əlavə şirkətlər gələcək ki, o yükü mən daşıyıram. Çünki biz təbii insarçı deyilik. Yəni Xəzərdə çalışmamış üçün heç kimə biz məhdudiyyət qoya bilmirik. Amma bununla bərabər, bəli, yenə deyirəm, Çindən Avropaya getmək üçün bəzi ölkələr üzərindən keçdikdə İstəsək də, istəməsək də, hansısa segmentlərdə biz təbii insarçıları xidmətini istifadə etməliyik. Bizdə o problemlər inşallah yoxdur və olmayacaq da və digər ölkələrində aidiyyəti qurumları kifayət qədər yaxşı tənzimləməyə çalışırlar ki, yenə deyirəm, bizə lazımdır ki, bu koridor şəffaf və hər kəs üçün özünü komfortlu hiss edən bir dəhliz olsun. Bu istiqamətdə də görülən işlər yaxın illərdə öz nəticəsini verəcək. Bəli, müəllim, təbrik edirəm bir daha. Çox sağ olun Müşahin müəllim. Çünki doğrudan Azərbaycanın müstəqilliyi tarixində xüsusi qürur verici hadisədir bu. Xəzər Dəniz Gəmişiliyinin yox, ASKO'nun yox, hər birimizin tarixində. Bu münasibətlə sizə təbrik edirəm. O cümlədən Bakı Gəmi Qarma Zavodu. Hansı ki bu cür gəmiləri tikir və bizim kimi sifarişlərə təqdim edir. Çox sağ olun. İndi isə Azərbaycanın gözlədiyi və ya Azərbaycanın